Rusiya Dağlıq Qarabağ problemini nə Azərbaycanın, nə də Ermənistanın xeyrinə həll olmasına imkan verməyəcək. Hətta bu gün biz durub desək ki, Qarabağı ermənilərə verir, Rusiya heç vaxt buna imkan verməz. Çünki Qarabağ münaqişəsi Qafqazda Rusiyanın həm Azərbaycanı, həm də Ermənistanı öz təsir dairəsində saxlamaq üçün fikirləşib tapdığı, ortalığa qoyduğu və Çar Rusiyası dövründən ən geniş şəkildə istifadə etdiyi bir vasitədir. Putinin Azərbaycana səfərləri, bilirsiniz, bizim Rusiya ilə 250 illik təxminən bir tarixi əlaqələrimiz var. Bu tarix ancaq Rusiya tərəfindən istər Çar dövründə, istər Sovet dövründə, istər Yeltsin dövründə, istər Putin dövründə Azərbaycan xalqına qarşı bir düşmənçilik siyasətinin aparıldığını, Azərbaycan torpaqlarının işğal və ilhaq edilməsi, Azərbaycan ziyalılarının kütləvi şəkildə məhv edilməsi, soyqırımın həyata keçirilməsi ilə yadda qalıb.